Türkiyədə terrorçu təşkilat kimi tanınan Ateşin uşaqları ölkə meşələrində baş verən yanğınlara görə məsuliyyəti öz üzərinə götürüb. Bu barədə Yeni Şəfəq qəzeti məlumat yayıb. Məlumata görə müvafiq bəyanat PKK terror təşkilatının sosial media hesablarında yer alıb. Bəyanatda bildirilib ki, təşkilat üzvlərinin bu addımları atmağa ölkə hökumətinin başqa dildən anlamaması qadar edib. Türkiyə rəsmiləri yayılan xəbərləri hələ ki şərh etməyiblər. Azərbaycanda 671 yeni yoluxma faktı qeydə alınıb, 202 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 4 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 344.520 nəfərin yoluxması faktı müəyyən edilib. Onlardan 333.128 nəfər müalicə olunaraq sağalıb, 5.027 nəfər vəfat edib. 6.365 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9.400 bugünə qədərsə ümumilikdə 4.043.740 test icra olunub.